Ağcabədi rayon icra hakimiyyətində 2026-2030-cu illərdə kənd təsərrüfatı məhsullarının istehsalı və emalı sahələrinin inkişafına dair iş planının hazırlanması ilə bağlı tədbir keçirilib. Tədbirdə Ağcabədi rayon icra hakimiyyəti başçısının birinci müavini Xətai Zeynalov, rayon icra hakimiyyəti başçısının müavinləri, aparatın əməkdaşları, aidiyyəti dövlət qurumlarının rəhbərləri, İnzibati ərazi dairələri üzrə nümayəndələr və bələdiyyə sədrləri iştirak ediblər. Tədbirdə Prezident İlham Əliyevin 25 may tarixində kənd təsərrüfatının inkişafı ilə bağlı keçirdiyi müşavirədə verilən tapşırıqların icrası, Azərbaycan Respublikasında kənd təsərrüfatı, balıqçılıq və akvakultura məhsullarının istehsalı və emalı sahələrinin inkişafına dair 2026-2030-cu illər üçün dövlət proqramının əsas məqsəd və hədəfləri, kənd təsərrüfatı, balıqçılıq və akvakultura sahələrinin inkişaf perspektivləri, investisiya imkanları və rayon üzrə hazırlanacaq iş planının əsas istiqamətləri ətrafında müzakirələr aparılıb. Çıxış edən icra hakimiyyəti başçısının birinci müavini Xətai Zeynalov bildirib ki, hazırlanacaq iş planı rayonun kənd təsərrüfatı potensialının səmərəli reallaşdırılmasına, istehsal və emal sahələrinin inkişafına, yeni investisiyaların cəlb edilməsinə və dayanıqlı inkişafın təmin olunmasına xidmət etməlidir. O qeyd edib ki, sənəd hazırlanarkən aidiyyəti dövlət qurumları və sahibkarlarla sıx əməkdaşlıq qurulmalı. 2025-ci ilin faktiki göstəriciləri və 2030-cu il üçün müəyyən olunan hədəflər əsaslandırılmış şəkildə əks etdirilməli. Tədbirlər real, nəticə yönümlü və iqtisadi baxımdan səmərəli olmalıdır. Xüsusilə pambıqçılıq və taxılçılıqda məhsuldarlığın 50 sentinərə çatdırılması, perspektivli investisiya layihələrin plana daxil edilməsi və aidiyyəti qurumlar arasında koordinasiyanın gücləndirilməsi diqqətə çatdırılıb. Sonra rayon icra hakimiyyəti başçısının müavini, sosial-iqtisadi və memarlıq tikinti məsələləri şöbəsinin müdiri Toğrul Bünyatov, Ağcabədi Dövlət Aqrar İnkişaf Mərkəzinin direktoru Abbas Süleymanov çıxış edərək, rayonun aqrar sahədə mövcud potensialı, torpaq və su ehtiyatlarından rasional istifadə, müasir aqrotexniki yanaşmaların tətbiqi, fermerlərlə əməkdaşlığın genişləndirilməsi və qarşıdakı dövr üçün müəyyənləşdirilən inkişaf istiqamətləri barədə fikirlərini bölüşüblər. Müzakirə zamanı Ağcabədi Su Meliorasiya Sistemləri İstismarı İdarəsinin rəisi Asəf Quliyev, Ağcabədi rayon Statistika İdarəsinin rəisi Elsəvər İsmailov, Ağcabədi Bələdiyyəsinin sədr müavini Qurban Babayev və digərləri çıxış edərək hazırlanacaq iş planı ilə bağlı təklif və tövsiyələrini səsləndiriblər. Sonda aidiyyəti qurumlara iş planının qısa müddətdə hazırlanaraq razılaşdırılması, tədbirlərin icrasında qarşılıqlı fəaliyyətin gücləndirilməsi, rayonun kənd təsərrüfatı potensialının daha da inkişaf etdirilməsi, həmçinin inzibati ərazi dairələri üzrə təsərrüfat başına kitabların işlənməsi və məlumatların dəqiqləşdirilməsi işlərinin operativ şəkildə həyata keçirilməsi ilə bağlı müvafiq tapşırıqlar verilib. Gündüz Sevindik, Kənan İsayev, Aran Ağcabədi İnternet televiziyası üçün.